Bildiyimiz kimi 9 fevral Azərbaycanda növbədən kənar parlament seçkiləri keçiriləcək. Artıq millətin vəkili olmaq istəyən namizədlər təbliğat təşviqat kampaniyasına start verib. Nümayəndələri ilə birlikdə öz seçiciləri ilə görüşlər keçirirlər. Vətəndaşın səsinə ehtiyacı olan namizədlər seçildikdən sonra millətə necə vəkillik edəcəkləri haqqında proqramlarla çıxışlar edib, görəcəkləri işlərin indidən hesabatını verirlər. 21 saylı Nəsimi 1-ci seçki idarəsində namizədliyini verən hüquqşünas Rəşid Həsənov kifayət qədər məsuldar fəaliyyət göstərən siyasətçilərdəndir. Belə ki, Culfa rayon prokuroru işləmiş Rəşid Həsənov 1992-ci illərdə Naxçıvan Muxtar Respublikası Ali Sovetinin deputatı, eyni zamanda 5 il Heydər Əliyevin 1-ci muavini vəzifəsində çalışıb. Neft-qaz ölkəsi olaraq vətəndaşların yaşam səviyyəsinin aşağı olmasından danışan namizəd seçiləcəyi təqdirdə məmur özbaşınalığı və korrupsiyanın da qarşısının alınması istiqamətində işlər görüləcəyi haqqında da öz seçicilərinə anons verib. Əziz qonşular, əziz seçicilər, bugün bizim bura toplanışmamızın bir məqsədi var. O da bizim Azərbaycan Respublikasının Milli Məclisi deputatı namizəd Rəşid Həsənovla tanışlıq və onu biz dinləyək, görək nə deyir, nə danışır, platformasını dinləyək. Bundan əlaqədar biz öncə sözü verək Rəşid müəllimin nümayəndəsi Nəsir müəllimə. Qoy Rəşid müəllim haqqında qısa bir məlumat versin, sonra Rəşid müəllimi dinləyək. Deməli, elə hamımız dostu, hamımız qardaşı, hamımız müsahibəli. Bir neçə yerdə bu görüşlər Rəşid müəllimdən keçirildi. Çox sağ olun, gəziyyət çəkin, gəlirsiniz. Rəşid müəllim haqqında mən nə deyə bilərəm? Rəşid müəllimi mən 80-ci illərdən tanıyıram. İlk əmək fəaliyyətində bizim rayonda, Culfa rayonda prokuror kimi başlayıb. Sonradan Şərur rayonunda və 90-2000-ci illər Naxçıvan Muxtar Respublikası Ali Sovetinə, Ali Məclisinə deputat seçilib. 5 il ulu önlərin rəhmətli Heydər Əliyevin 1-ci başı. 15 ay ulu öndər Azərbaycana gələndən sonra Naxçıvanda parlamentdə Ali Məclisi sədri kimi onu əvəz edib. Rəşid müəllim gözəl hüquqşünas, Rəşid müəllim savadlı bir kadr kimi Respublikada tanınır. İşlədiyi rayonlarda, işlədiyi ərazilərdə hər yerdə özünü qoyur. Hörmətlə, izzətlə tanınır. Bugün sizlə görüşə gəlmişik. Nə arzuyuz, nə diləyiz Rəşid müəllim çıxışından varsa, çıxış eləyin, deyin. Biz öz qeydiyyatlarımızı götürək. Allah qoysa, fevralın 9-unda da səs vermədə iştirak edək. Sağ olun. Buyurun, Rəşid müəllim. İndi isə sözü verən bizim deputatına namizəd Rəşid Həsənov. Salam əleyküm. İlk öncə hamıza öz minnətdarlığımı bildirirəm ki, əziyyət çəkibsiniz. Bugünkü bizim tədbirdə iştirak edirsiniz. Qısa olaraq mən öz proqramım gələcək. Əgər siz etibar göstərsəz, etimad göstərsəz, mənə səs verir. Məni öz nümayəndəsi kimi Azərbaycan Respublikası Milli Məclisində sizi təmsil edən məqsədə müvafiqsə beləsəm, onda mən hansı işlər görəcəm bu barədə sizə qısa məlumat verməsin. Birinci növbədə, düzdür, burada hamısını sadara bilməzəm, əsas istiqamlar deyəcəm ki, qalanlar bir günləri işimizdən inşallah hamısını həll edəcəm. Birinci, onu deyib ki, əslar olsun ki, mən özüm də buranın sakiniyəm, mən özüm də seçiciyəm. 15 ildən artıq ki, demək olar ki, mən sizi bilmirəm. Çox adamla da sorucu, burada kimlər vəkil olub, kimlər dövlətli təmsil edib, bunlar bilinmir. Amma bundan sonra belə olmayacaq. Siz məsləhət bilsəz, indi proqramımı deyəcəm. Birinci, hər bir mənim şuarımda da yazıb, hər bir izin vəkil olunacaq. Bilirsiniz, biri hansısa bir xata eləyəndə qanun deyir ki, gödəcək vəkildir. Bu nəyə görədir? Vəkil həmin insanı yüklərimi ödədir. Dövləti təmsil etmək üçün qanun sizə səlahiyyət verir ki, özünüzə vəkil seçin. Yəni, bütün sizin hüquqlarınızı müdafiə olunsun, sizi dövlətdə təmsil olunsun. Ən birinci, hamımızın ağrı yeri olan Qarabağ məsələsini biz sülh yolu ilə bunun həll olunmasında bir yol tapmalıyıq. Hamımızın iştirakı ilə, sizin fikirlərinizlə, bütün xalqın içində birinci məsələ bu qabağa çəkməliyik ki, bu məsələ nə olur olsun, xalq tərəfindən, dövlətimiz tərəfindən bizim hörmətli prezidentimiz İlham Əliyevin rəhbərliyi ilə bu məsələnin bir səhv olunur. İkinci məsələ mən sizə deyim ki, hər birinizin hüquqlarının qanun vericisində müdafiəsi nəzərdə tutur. Hər birinizin hüququnun pozulmasını qarşına almalı çalışacaq. Hər birinizin hansı bir problemi olacaq. Həyatda hər birimizin istər-istəməz
adam istəsə də, istəməsə də, hər halda görsən ki, müəyyən bir problemlər çıxır. Ona görə ki, mən birinci çağırıram sizin hüquqlarınızı müdafiə edin. Ən vacib hüquqlarınızdan biri açıq deyək, bu günləri sosial sahədə olan problemlərdir. Bu günləri prezidentimiz sağ olsun, minimum haqqında bir ilin içində xeyli qaldırdı. Orta əməkqinin də belə deyək, ailənin güzaranın yaxşılaşdırılması üçün bir dəfəli ödəmələrin də müəyyən qədər pensiyaların da artırılması. Amma mən hesab edirəm ki, bunu biz parlamentdə daha yüksəsə görürük, daha artırmalıyıq. Bu günləri görsək ki, bazar iqtisadiyyatı gördüyündə bazarla nisbətdə biz müqayisə edəsək, biz baxarıq ki, bizim nefti olan bir ölkənin vətəndaşı kimi bizim yaşayış səviyyəmiz çox yaxşı. Yəni, bu günləri götürək müqayisə edək ərəb ölkələri ilə, ondan bizdən nəyə artırdıq? Azərbaycan xalqının açıq deyək, mentalitetini götürək, onun bazarını götürək, qabiliyyətini götürək. Bir çox ölkələrdə mən o bir ölkələri istəmək istəmirəm. Çoxundan artıqdır. Amma niyə bizim yaşayış səviyyəmiz onlardan aşağı olsun? İkinci dedim ki, o məsələ. Ən vacib məsələlərdən biri iş yerlərinin açılması. Bizim cavanlarımızın, çoxlarının, yaşlıların da, bunun çox yana durdu. Beşiriyi gördü, bu zavod, fabriklər var idi, bağlandı. Bir çoxu da dağılıb getdiyini görə, bugün təzədən dövlətimiz çalışır ki, cənab prezident neçə dənə Sumqayıt, bu sənaye şəhərində, planında, rayonlarda da çox iş yerlərinin açılmasını təşkil edir və buna bir kömək eləməliyik. Buna biz kömək eləməliyik ki, bu yerlər hal olsun. Üçüncü məsələ, dediyim kimi, gənclərin işlə təmin olunması, çünki gənclər işləməsə, boş qalsalar, tam başqa yollara gedirlər. O da bizim gələcəyimizdir. Biz hamımız çalışmalıyıq ki, bizim gələcək nəsil sağlam böyüsün, sağlam işləf eləsin. Üçüncü məsələ, bu dediyim məsələ hamısı bir şeylə bağlıdır. Bu, korrupsiya ilə və el dilinə deyilsə, monopoliya, insafsızlıqla var. Mən prokuror olmuşam, korrupsiyanın, mübarizənin yollarını da bilirəm. Bu məsələ mən gedib kiməsə mübarizə aparmazam. Lakin mübarizənin aparma yollarını biz parlamentdə qaldırmalıyıq. Elə qanunlar qəbul eləməliyik ki, kimsə bu rüşvətin, korrupsiyanın həyata keçirilməsində heç imkan olmaz, yol verilməz. Bir açıdım, kimi qutalırsan, paranın altında neçə villa çıxır, neçə milyardlar çıxır. Azərbaycanın neftin böyür. Nə qədər istəsin? İndi biz təllə aparmaq, amma sosial şəbəkələrdə verilən məlumata görə nə qədər başqa-başqa ölkələrdə bizim yatırlarımız var. Hamıza minnətdaram, çox sağ olun, əziyyət çəkmisiniz. İndi kimin də sözü varsa, əgər yəqin ki, bir kinə aqsaqqallardan söz deyən olsa, buyurun deyəmək. Xeyirli olsun, xeyirli olsun. Sağ olun. Əşəsli doktor. Xeyirli olsun, xeyirli Bir dəqiqə, televiziya çoxlayana qüzətməlidir. Sizi çoxdan tanıyıram. Qabağa gəlçim. Və yaxşı, yaxşı, çox gözəl dediniz. Siz Uronların ətrafında devlətçiliyimizin qurulmasında əziyyətlərimiz olan kişilərdənsiniz. Mən bugün həm də hüquqşünas olmağınız, o bayaq çox gözəl qeyd elədiniz ki, mən hər birimizin vəkil olmuşum. O özü də göstərir ki, sizin hüquqşünas olmağınız hər birimizin vəkildir. Mən sizə çox sağ ol deyirəm, ya biləsiniz ki, bu ətrafdakılar hamısı sizi dəstəkləyəcək, sizə də səs verəcək. Bəli, sizi dəstəkləyirik, biz gənc kimi də və gənclər arasında sizi bir ziyalı kimi, bir əvvəl işlədiyi işlərdə təcrübəli şəxs olunuz, xalqa xidmət edirik, inandığımıza görə sizə səs verəcək və dəstəkləyirik. Və mən hesab edirəm ki, bugün Rəşid müəllimə səs vermək, seçkiyə getmək, biz insanların özünün də gələcəyini yaxşılaşdırmaq deməkdir. Özümüzə elə bir səs verdik. Məclisimizi bağlayalım. Sağ olun, inşallah sizi görürsünüz. Ətrafdakı hər biri səssiz. Hamıza minnətdaram, əziyyət çəkmisiniz. Çox sağ olun.